dəsiniz. Mən Aysel Cümşüldür. Bu gün sizinlə yenə İngilis dilindən 5-ci sinif İngilis dilindən tapşırıqlar işləyəcəyik. Unit 10 Lesson C bölməsindən işləyəcəyik. A country with a difference. Əm, bölməmizin adı Singing beautifully. Yəni gözəl mahnı oxumaq, belə. Hazırsanız, ə, kiçik çalışmalarımıza. Onu da bildirim ki, ə, istəsəz ingilis dilindən elə bilmən məsəl üçün 5-ci sinifdə oxuyuram, ə, amma yəni birdən 5-ci sinifə qədər ingilis dilindən nə sual ver istəsəniz, nömrəm var, orada yaza bilərsiniz. So, have blessings. Ə, və onu da deyim ki, məsəl üçün mən ə, yəni bir neçə gün sonra 4-cü dördün, 4-cü sinif bir dənə testi var onun. Şəklini göstərəcəm sizə. 4-cü sinif Manafova Gunel və ə, tam ə, yəni yaddımda deyil, amma bir dənə test var yaşıl üzlü. Ə, o testdən yenə ə, oradan da şey eləyəcəm, yəni ingilisindən m sizə başa salacam 4-cü sinifə aid. E, yəni kim istəsə, dessə çəkinməsin, nömrəyə yazsın, bildirim. Məndə bilm, evə çəkim. E, yəni 1-dən e, 5-ci sinifə qədər mən ingilis dili çəkirəm. Yəni məsələn 6-ya da keçsəm, 6-cı sinifə də, 7-ci sinifə, fars siniflər keçsəm də o siniflərə aid də ingilis dil kitablarından sizə e, videolar çəkəcəm ə yəni 12-cı çoxqa gedim çünki heç ə, vaxtım olmur ə, və çox danışdım. Keçək ə, çalışmalarımıza. Deməli, ə, burada ikinci çalışmaya baxaq. 2-də nə deyir? Listen to the conversation and answer the question. Bə dinləməyə gözləcəyik və ə, sualımıza cavab verəcəyik. Bu neçənci trackdir? 66. Niyə siz niyə mən arxaya gedib track axtarım? Çünki əvvəllər əslində qoşmaq lazımdı onu, mən amma qoşa bilmirəm niyə? Çünki ə, şey telefon yoxdur ona görə. Aha. 66-cı track. Baxın bura qulaq asacaqsınız. Buraya. Jack, listen, I think this Layla. Mən tərcümə eləmirəm, amma oxuyuram. İstəsiz eləyə də bilərəm. Eləyim bari. Uh, Qulaq az. Mən düşünürəm bu Leyla Yes, it is Leyla. Uh, she is singing beautifully. Um, Bəli, bu Leyla da. O, gözəl mahnı oxuyur. She sings very well. O, çox uh, yaxşı oxuyur. You know it is because she is from Qarabağ. My grandfather says many people from Karabakh can sing well. Sən, ə, bilirsən ki sən bilirsən budur çünki o Qarağaqvandır. Mənim babam deyir ki çox insanlar yəni Qarağaqvandan olan çox insanlar ə, deməli ə, yaxşı mahnı oxuya bilirlər. Yaxşı mahnı oxuya bilirlər. Həqiqətən mən də Qarağaq özüm də Qarağaqyam. Qarabağlı gəldəcək həm yəni o tərəfliyəm. Buna görə yəni elə atam tərəf biraz mahnı qəşəng oxuyur da, yəni şeir, qəşəngcə şeir. Nəysə. Hə, mənim babam deyir ki, Qarabağdan çoxlu insanlar yaxşı mahnı oxuya bilir. E, Jake, uh, that sounds interesting. Would maraqlı səslənir. Sham, come here quickly. Just listen it is fantastic. Şams bura cəld bura gəl. Ə, i̇ndi qulağaz bu fantastikdir. Leila is talented. Leyla istedadlıdır. She sings well, she studies well and she plays cheese well. Ə, çiz deyil. Baxın bu çiz deyil. Əslində çiz pendirdi. Kestim, kes. Hə, deyir ki o mahnını yaxşı oxuyur, o öyrənir, yəni bunu yaxşı öyrənir və o şahmatı da həmçinin yaxşı yəni yaxşı şahmat oynaya bilir. Burda o yəni dərsin öyrənə bilər də o mənada. İndi çalışmamıza baxaq sualımıza. Mən çalışacağam, yəni ə çox videolar çəkim və az elə. Dəqiqələr keçsində. Deməli, ikinci çalışmada deyir, "Who are the children taking?" Gəl bu, uşaqlar nədən bəs eləyir? Ə, biz ə, deməli, mən burada öz kitabım var, burdan baxıram. Telefona baxanda düz olmazdı, ona görə. Belə deyə bilərik ki, ə, o Hə, uşaqlar nədən bəhs edirlər? Biz də belə deyə bilərik ki The children ə, talking about Leyla, yəni uşaqlar Leyladan, Leyla haqqında danışırdılar. Ə, belə, keçək üçüncü səhifəyə. Üçdə üçün nə deyir? Leyla. Hə, listen again and complete ə, this sentence. Deyir ki, bir daha yenidən qulaq asın və cümlələri tamamlayın. Deməli, biz burada bilirsiniz nə deyirik? E, ne, ne, deyir, Ə, nəyə lazımdır? Deyir, həminçi trackə yenə qulağ asın və cümlələri tamamlayın. Məsələn, orda birinci cümlə Layla can, o, orada nə ola bilər? Sings well ola bilər də, düzdür? İndi mənim tam yadımda deyil. Sizə mən e, o well, nə bilim, verse-i başa salmışamsa, e, istəsiz yenə başa salaram. Bir dənə çalışmamız elə. Deməli Leyla birinci cümlədə olacaq. Leyla can, uh, deməli sings well. Leyla can sings well. İci. Uh, Leyla is from mətndə Qarağaqdan idi də, düzdür? Leyla is from Qarağaq. 3. Leyla is good at. Leyla is a, um, also good at studying and playing chess. Baxın bu 3-cü cümlədə burada <coughs> əmə kitabıma baxım. Hə, Leila is as good at studying olacaq burada. Studying ə, burada isə playing cis olacaq. Yəni o həm dərsləndi yaxşı oxurdu, həm də şahmat oynay oynaya bilərdi. 4-cü hə bu qrammatdır. Hə, hə, elə bu, bunu başa salırdım, fikirləşirdim ki, sizə demişəm bu qaydanı yoxsa yox. Sayıq qabağıma çıxdı. İndi sizə ə, bu qaydadan başa salıram, biraz bəs eləyim. Sonra indi deyirəm ki, yadınızda qalar bu. Deməli, qaydamızın adı adverblərdir, adverbs. Sizə mən bu qaydanı deməmişəm. Ona görə biraz geniş sizə şey başa salacağam. Əslində bu qaydanı Azərbaycan dilində ə, zərflər qaydası kimi tələffüz edilir. Ə, yəni ingilis dilində də adverb sözüdür, yəni adverb sözü ilə olur. <coughs> Baxın bu sözdür. Bir saniyə. Dey bu söz. Bir saniyə. Bu söz zərflər sözünün ingiliscə deməli tərcüməsidir, yazılışıdır. İndi ə, sizə haq, ə, zərflər, yəni qaydası haqqında deyirəm. Zərflər hərəkətlə bağlı olan nitq hissəsidir. Və ingilis dilində adverb sözü zərflər yəni deməkdir. Adverb sözündə özdə baxsaq da, dostlar, adv sözündən yaranıb bir də verb Ad sözü əlavə eləməkdir. Verb-də feldir də, düzdür? Yəni ə, feili əlavə et. Bu sözlərdən yaranıb adverb. Zərflər hərəkətin səbəbini, tərzinə və zamanını bildirir. Ə, zərfləri sifətlərlə dəyişik salmaq olmaz. Diqqətlə qulaq asın. Çünki sifətlər əşyə ilə bağlı olur. Zərfləri düzəltmək üçün sifətlərin sonuna -ly şəkilçisi əlavə edilir. Mən burada kitabımda baxıram, orada baxın. Əm, deməli, he works slowly, məsəl üçün burada yazılıb. Baxın, bu slow sözü sözünün axırına -ly bir də y şəkilçisi artırılıb. Baxın, onlar ə şeydir. Baxın, burada da var ə, slowly, badly, beautifully, quickly. Bu şəkilçilər artırır ona görə ki, məsələn, cümlədə belə işlədə bilər. Məsələn, an Anna gözəl qızdır. Anna gözəl qızdır. Ə, bu sifətdir də, düzdür. Yəni onun gözəlliyindən bəhs eləyir də. Amma bunu incəcə tərcümə etsə, Anna is a nice girl. Yəni ə, O gözəl qızdır. Bu isə onun ə, zərfdir. Bu isə zərfdir. Məsələn, Anna gözəl danışır. Anna gözəl danışır. Bu ingiliscə olacaq Anna speaks nicely. Ə, sifətdə olanda elə belə sifətdə olanda -ly şəkilsi əlavə edilmir, amma zərf olanda edilir, həmin o şəkilçi əlavə edilir. Yadda saxlayın. Diqqətlə qlausun siz sözlər vardır ki onlardan zərf düzəldərkən elvai şəkilsi qəbul etmirlər. Yəni elə sözlər var ki, üçdən söz dolurlar. O sözlər elə sözlərdir ki, onlara elvai şəkilsi qəbul etmirlər. Bu sözlər baxın bu sözlərdir. Bunlardır. Baxın. Fast, well, uh, bir də hard. Deməli, yəni bu ə, sözlərə həmin o şəkilçi heç vaxt əlavə edilmir. Elə həmin qaldığı yerdə də qalır. Cümlədə istifadə edəndə, məsəl üçün o, məsəl üçün çalışqan qızdır. She is a hard girl. Hardly artmayacaq da ə, həmin şeyə artmayacaq, şəkilçi artmayacaq. Ə, deməli, bu sözlər həm sifət, həm də zərf olarkən eyni formada olurlar. Məsələn, he's a hard worker. Məsələn, o güclü işçidir. Ancaq ə, bunun ə, deməli sifət kimi desək, he works hard. O çalışqan ə, formada işləyir. Ə, bu sözlərin mənasını sizə deyim. Fast sözü sürətli, well, ə, well elabl goodun baxın. Hə, bura baxmadım mən. Bura bir də bura baxın, baxın. Ə, mən bir də yətdim buraları. Baxın, əsas yer buradır. Buranı tutun. Mənimsin. Deməli, bu sözlər də düzdür, sözlərdir, adjectives sözlərdir. Bu isə onların zərf formasıdır. Fast olduğu kimi qalır fast. Had olduğu kimi qalır had. Bir də good-da dəyişiklik var. Yaxşı sözündə dəyişiklik var. Well olub, düzdür? Bunu yəni zərfə çevrildikdə well olacaq. Belə. E, deməli, e, hə, bu qədər. E, deməli, indi isə sizin <coughs> e, bu Ə, şeyə baxaq. Çaşmaya. Deməli she is singing beautifully. O gözəl oxuyur. Ə, tərcümə edək bunları. Sonra burada bir dənə A və də B variantını səsəcəyik. Ona görə diqqətli olub mənə ə 2 many people from Karabakh can sing well. Baxın bu sözlərə diqqət eləyin. Bu qara hərflərlə, qalın hərflərlə yazıbları. well, beautifully, quickly. Bu sözlərə diqqət eləyin və onlar zərfdimi, yox, feldimi, isimdimi? Onda seçəcəyik, burada qaralayacağıq. Bu isim. Bu isim deməkdir noun. Bu isə feldimi? Aha, deməli, çoxlu insanlar, Qarabağdan olan çoxlu insanlar yaxşı mahnı oxuya bilirlər. 3 Bura cəld gəl, cəld cəl bura gəl. İndi beautifully, beautiful sözü. Sifət də də düzdür. Necə beautifully. Well. Amma cümlədə necə işlənirsə onu deyirik də. Belə sifət olmağı baxma, baxma qahmamalıyıq. Amma cümlədə necə işlənibsə, məsəl üçün isin kimi işlənib yoxsa fel kimi işlənib, ona görə qaralayacağıq bu A ya da B variantı olan. Deyə bullar. Deməli, bunları belə gözücü baxsaq, əlbəttə ki, olacaq V. V olacaq. Çünki cümlədə fel kimi işləniblə, ona görə bizdə və bu qaraladı. Deməli ümid edirəm ki, qayda yadınızda qalar. Keçək səhifə 100. Deməli, neçədir? 108. 118. Aha, baxaq 5-ci çalışmaya. Complex sentences with adverbs. Cümlələri zərflərlə qurum. Məsəl üçün example da verib. Tom is bad player. Tom çox so, e, Tom pis o insud. He plays badly. Deməli 5-ci çalışmaya baxsa, orada deyir Tom is a bad player. Tom pis oyunçudur. He plays badly. Orada bəz bad sözləl y şəkilsi artırıldı. 1-ci 1-ci cümləsinə baxaq. Deməli Lala is a good cook. Lala yaxşı hmm, cook nə idi, nə idi? Lala is a good cook. Aha, deməli Birinci cümləsində olacaq She cooks well. O yaxşı bişirir. Deməli, çünki orada elə bir fel olduğu üçün, yəni o fel, yəni she cooks well dedimi, yəni o yaxşı bişirir. Onda bu axı fel kimi işlənir. Cümlə feldir də. Ona görə well uh, artırılır. 2. Ömər is a fast swimmer. Ömər, Cədi üzr. Biz də belə deyə bilərik ki, he swims fast. Üç. I sell is a hard worker. I sell hard worker çalışqan ə, işçidir. She works. Ə, deməli, he o çalışqan işləyir zəhmət kişdə. Uh, Joseph uh, Joseph is a slow writer. Joseph um, yavaş, yəni yavaş yazçıdır. Yəni yavaş yazır da yazıqlarını. He writes, uh, deməli o, oh, uh, he writes slowly. O oh, yavaş yazır. George is a bad driver. George pis sürücüdür. He drives badly. O oh, pis sürür. E, demeli. Belə isə keçək altını çalışmaya. Altı da deyir. Choose the correct option. E, demeli. Birinci cümləyə baxaq. She plays the piano. Beautiful var. Bir de beautifully. E, biz ama belə yazacaq. She plays the piano. Beautifully. Mən burada qeyd edeyim. Burada beautiful olacaq. İstəsə altına xətcə kimi, çünki belə qarışacaq. Beautiful belə. Um, the music is Əm, cümlə sifətli olanda elvai şəkilçisi əlavə edilmir. Lakin felli olduqda onda edilir. İndi bu feldə olub, yəni o e, yəni çala bilər də, bu feldə də axı hərəkətdə də axı. Bizdə nə dedik? Feildə olanda el va şəkilçisi əlavə olunur. Ona görə burada e, el va şəkilçisi əlavə edəcək. İkinci cümlədə belə görürük ki, bu sifətdir. Deyirik ki, musiqi ə, deməli gözəldir. Bunu burada fel yoxdur axı. Musiqi gözəldir. Burada sifət var. Ona görə burada əlavə edilmir. Ona görə beautiful qalır elə. Beautiful. 3 He is a ə, deməli bad cook olacaq. He is a bad cook. Çünki burada da sifətdir eynilə. Oops, yəni şeydir də bişirir də. Yemek bişirir. Ona görə he is a bad cook belə yazacaq. 4. His English is ə, his English is deməli bir dəqiqə good olacaq. Çünki bura da velo well qoysaq vel ilə alınmır. El vay şəklində əlavə edə bilmərəm. Çünki o söz o sözə əlavə edilmir. Ona görə good qoyacağıq. Burada da qeyd edeyim good. 5. My friend speaks English. Um my friend speaks English will olacaq. Çünki mənim dostum danışır ingilis dilində. Yaxşı ud qoysaq ud alınmır. El yazısında əlavə edə bilmərik. Burda da ə, yazım. Deməli. With it's də bu, hə, <haha>, vel. Mhm. Mm Altı. Uh, he's reading the book. He's reading the book slowly olacaq çünki o kitabı oxuyur, necə? Ə, yəni burada faildir də, necə ə, səhv elədim? Necə yox, faildir. Ona görə el vay şəkilçisi əlavə ediləcək. Getdi. He drives the car fast olacaq. Fastly olmayacaq, çünki fast sözünə əlavə edilmir. 8. My classmates work. Had olacaq, çünki hardly ola bilməz. Həmin ə, bağsaq da e, fast had bir də e, deməli good sözlərinə elvə şəkləsi əlavə edilmiş. Ona görə burda da e, had olduğu kimi qalacaq. Bu qədər. Keçək yeddinə çalışmaya. E, Yeddədə walk and ask questions to find someone who. Yeddin çalışma belə bir çalışmadır. Yəni Who sözü kimdir deməkdir də, düzdür? Hə, who sözünü məsələn birinci söz söz sings badly. Who sings badly? Biz deyəcəyik kim pis oxuyur, mahnı oxuyur. Cavab olaraq belə deyə bilər ki, məsələn, Lala is a bad. Aha, deməlim. Hə, who sözünü elə bir qoyuruq orada həmin ə, sözün yəni sings badly-nin qabağını qoyuruq və deyirik who sings badly, çünki pis mahnı oxuyur. Biz də belə deyə bilərik. Məsələn, Lala sings badly. Lala məsələn pis mahnı oxuyur. Məsələn, ikincisi does well. Əm yaxşı rəsm çəkir. Məsəl üçün deyəcəyik ki, Hud draws well, Çim yaxşı rəsm çəkir. Məsəl üçün <coughs> I sell uh, draws well. I sell, yəni yaxşı rəsm çəkir. 3. Uh, who eats lunch slowly? Çim uh, yavaş uh, deməli, qəlyanaltı edir. Biz də belə deyə bilərik ki, ad fikirləşəy, nə deyək, nə deyək. Mälek eats lunch slowly. 4. Who swims fast? Kim ə, fast? Hə, kim sürətli üzür? Biz də belə deyə bilərik ki, George ə, swims fast. George ə, George swims fast. George, ə, George, swims fast. George ə, deməli Ə, sürətli unsur. 5. Who sings beautifully chim mahn gözəl mahnı oxuyur. Belə deyə bilərik ki ə, Joseph, məsəl üçün, sings beautifully. Sonra, ə, yəni özümüz də adlar fikirləşək. Hə. Ə, who cooks well chim yaxşı ə, deməli yemək bişirir. Biz də belə deyə bilərik ki Jake cooks well. A Jane qızadı deyir. Jane cooks well. 7. speaks English well. Who speaks English well? Kim ingilisində yaxşı danışır? Belə deyə bilərik ki, məsəl üçün at fikirləşəy. Ha. Hə. Öm, Ömər ö, speaks English well. Ömər yaxşı öm, Əngeliselim. Ə e, dilində danışır. E, Mistək e, detector-a e, keçək. Find grammar mistakes-lərdə e, baxaq. Deməli, ə e, bizincisinə baxaq. My uncle drives his car fastly. Mənim əmim və ya xuddayım maşını ə, sürətli sürür. Bu olacaq. Demə, düzgün cümləsi isə olacaq: My uncle drives his car fast. Fast sözündəki ly şəkilçisini atacağıq. İstəsəniz, istə siz mən belə da qeyd edeyim. Fastly-də ly şəkilçisi silinəcək. Ay, t h h h Aha. Yəni doğru cümlə olacaq. My uncle drives his car fast. İçi. I am a slow write, writer. Doğru cümlə olacaq. I am a slow writer. Yəni mən yavaş yazıram. Ya yəni yavaş yazıram də, yavaş yazıram. Çox cəld deyiləm. Verə. Eee, üç. We can speak English good Biz ingilis dilində yaxşı danışa bilərik. Doğru cümlə olacaq we can speak English well. Orada good sinəcək və yerinə uh, well olacaq. Well. 4 My friends swim slow. Mənim ə, dostlarım yavaş üzür. Belə deyə bilərik ki my friends swim Uh, slowly. Burada l v şəklində səlavə edəcək. Slowly olacaq. 1 saniyə. Burada yazım. Slowly. <coughs> Belə. Çalışmalarımızı bitirdik. Ümid edirəm ki, yaxşı bir video olar sizin üçün. Yəni Oradan nömrəmin qoyuram. Oradan kim istəsə, ürək istəyən bir şey yaza bilər. Yəni ürək istəyən deyəndəki dərslə bağlı, ilgilim, ə, nə bilmirsinizsə məndən soruşa bilərsiniz. Ə, mən onu da bildirdim ki, 4-cü, 3-cü, 2-ci, 1-ci siniflərin ingilis dilini, yəni hansını desəniz eləyə bilərəm. Çünki ancaq 1-ci və 3-cü Ə, sinif ingilis dili ikinci sinifdə demək olar ki, oğlan ingilis kitabçısı yoxdur, məndə kitab yoxdur. Ona görə problem ordadır. Lakin Google-da yəni gedib şey eləyə bilərəm. Təkcə siz ə, istəyin məndə edim. Ə, deməli, hansı, ürəyiniz hansı bölməni istəyir, məndən soruşa bilərsiniz. Çəkinməyin, narahat olmayın. Çəkəcəm. Biriniz mənə yazmışdınız, ə, ancaq mən yazırdım sonra dedi ki yazma sonra problem deyil belə kanal abunə olmağı bəncə basma unutmayın sağ olun sağlamatlıq